Hanımlar, trendyol siparişim var. Daha doğrusu gelinim edip. Gelinim seçti, ben de ödeniş ettim. İstediğimi sizlere de göstereyim. Biz açmışız, tabii ki. Şimdi gidip sizlere de göstereyim. Vallahi hanımlar, ben bilmiyorum bunlar nerede gelinim özü seçti. Mən dedim elə buradan VIP Life'dan yəni bu cür məhsullar vardı bura. Gördüm gəlinimin bunları istəyir ürəyi, dedim olsun. Mənim üçün nə fərqi var olsun. Mən özüm ödəniş edirəm, gəlinim seçir, mən ödəniş edirəm, qoyun ürəyici olsun. Bu deyəsən xanımlar, biri hansısa görünürdü üzərində, qaş şifri üçündür. Gənc xanımlar bilərlər də. Göstərim də sizlərə. Ben böyle şeyler bilmiyorum. Gelin açtı, baktı, beğendi. Bu hanımları da göstereyim. Bu biberiyə yağlıdır, hanımlar. Bu desən arqan yağlıdır. Bunu götürün. Bu böyük biberiyə yağlıdır. Biberiyə biber yox idi desən hanımlar. Bu nəsə çiçəkdir, nədir? Belə. Bunlar qaş şifri bakım yağıdır. Arqan yağıdır da. Ama nədən ötürdü bilmirəm. Saçdan ötürdülər də deyəsən. Bax, nə seçdi gəlinim. Dedim, burada bizdə VIP Life'da məhsullar çoxdur da gözəl xanım. Gəlinimə dedim ki, seç də nə istəyirsən, seç alım. O da nəsə bunları seçdi. Trendyol'dan elə vurdum mən də. Elə axşam gələndə oğlum ki, alıb gətirmişdi. Balaca balam, onun işin yanına vururam. Gəlinim açdı, baxdı, bəyəndi. Dedim, xanımlarla da paylaşın. Bəlkə onlar da istəyirlər. İstəsəniz, bugün linkini yerləşdirərəm. Yerləşdirərəm, sizlər də baxarsınız, alarsınız. Üçünü də bir mağazadan vurdu xanımlar. Bir mağazadan vurdu və bir kargo ödədik. 4 manat neçə gəlir. Yəni, nəyi demək istəyirəm xanımlar? İndi xanımlar deyirlər ki, kargo bahalaşıb falan filan. Kargo baxır nələrdən ötürü bahalaşıb. Ta ağır qazan dəstindən ötürü, sınan məhsullardan ötürü. Məsəl üçün, bu üç dənə məhsulu eyni, bu ikisini bir məhsuldur da, bir qablaşdırmadadır. Bir, iki, üç. Üç məhsulu gəlinin bir mağazadan vurdu xanımlar və bir dənə də kargo ödədik. Onu da qeyd edim ki, xanımlar, deməli, biz indirim kodundan da istifadə etdik. Yadımdan çıxıb hansı indirim koduydu. Hansı indirim koduydu. Deməli, bunların hamısının qiyməti 28 manat idi. 10 manat indirimlə düşdü. 18 manat biz bunlara pul ödədik. Yəni, görün nə qədər sərfəlidir. Elə bir dəfə hamının, belə deyə də, beyninə düşüb ki, internet yol bağlaşır falan filan. İndi mən bilmirəm də, sizlər bilərsiniz, bunların burada qiyməti neçədir. Yəni, orada Trendyol'da 28 manat edirdi. İndirim kodu ilə 10 manat düşdü, 18 manat elədi. Və 3 məhsula cəmi 4 manat kargo ödədik. Yəni, məncə çox sərfəlidir. Bu arada mən xanımlar deməli, qabiyon maşın üçün kapsulda sifariş etmişəm, hələ gəlməyib. İndi mən bilmirəm də, bu videonu paylaşaram, o gələndə başqa videoda paylaşaram. Ya bugün əslində video paylaşan günümdə YouTube'da, amma işlərim çoxdur. Bugün ayın xanımla 24-dür. 24-dür hamı yatıb, səhərə yaxındır. Mən bunları çəkirəm. Deməli, ola bilsin ki, bugün gələr mənim məhsulum, balam işdən gələndə alır gətirər. Elə həmin qabiyon maşın son kapsulu da bu video aid edərəm. Çox güvən ki, bugün paylaşmayacağım, sabah paylaşacağım. Çünki biraz video dolu olsun istəyirəm. Sonra VIP Life deməli, məhsullarım var. Bazar günü gəlinin adına sifariş etmişəm.
Onlar bu hava yani şəraiti ilə bağlı, yağıntı ilə bağlı ayın ikisi gəlməli idi ofisə, gəlməyib. Dünən də xanım dedələ gəlməyib. Mən özüm də deməli ikinci gün sifariş etdim. Birinci gün sifariş, gəlinimə bazar günü sifariş etdim, kataloqun son günü. Bu ikinci gün gəlməli idi. Mən özümə birinci gün sifariş etdim, kataloqun ilk günü. Yəni xanımlara motivasiya olsun deyə ilk gün sifariş edirəm. Mənim sifarişim 6-cı gün gəlməli idi. İndi yəqin ki, ikisini də bir yerdə 6-cı gün götürərik. Ya bu gün elə oğluma deyərəm, götürər gəlinimə vurduğum məhsulları, gətirər, onları da bu videoya aid edərəm. Yəni sifarişlərim çoxdur, bol-bol sifarişlərim var. Həm gəlinimin adına sifarişim var, həm öz adıma sifarişim var. Ondan sonra, bu arada xanımlar, oğlanlarım üçünü də qeydiyyatdan keçirmişəm. Gəlinimi keçənə qeydiyyatdan keçirmişdim. Artıq üçüncü, deməli, kataloqdur. Gəlinim işləyir. İşləyir, deyərcən, adını yazmışam, mən idarə edirəm hər şeyi. Mən əsulları mən vururam, mən alıram. Sadəcə adını yazmışam. Dünən də oğlanlarım üçün də adını yazdım gəlinimin altından. Yəni, nə demək istəyirəm? Mən özüm, gəlinim, üç oğlum, 5 addan mən sifarişlər vuracam. Yəni, kimsə gəlib mənə ağlı verməsin ki, bu qədər məhsullar niyə vurursunuz? Mən ağlım başımdadır, mən bilirəm niyə vururam. Niyə vuracağımı bilirəm. Mənə sərf edir ki, gəlinimin adında yazmışam, mənə sərf edir ki, oğlanlarımın adında yazmışam. Yəni, məhsullar vururam. Belə. Yəni, 5 addan mən məhsul vuracam. Mən tək qadın xeylağı, əgər bunların öhdəsindən gələ bilirəm sizə, gözəl xanımlar. Bunları götürürüm, xanımlar. VIP-Life məhsulun üzərində danışar. Trekil məhsulun üzərində VIP-Life haqqında danışmayayım. Bunları götürürüm. Yəni, nə etmək istəyirəm? Qazanıram ki, alıram da. Vallahi, heç mən bilmirəm, bunların qiymət necədir. Gəlinim 50 manatlıqda səbət atsa ödəniş edirəm. 5 manatlıqda atsa edirəm. Gəlinim də ağıllıdır da, yəni su istifadə etmir mənim iyi niyyətimdən. Amma mən hər zaman deyirəm ki, nə istəyirsən, at səbətə, vurum sənin üçün. Nəyi bəyənirsən, misal üçün, öz üçün yığır səbətə, deyirəm, onu mənə at, at səbətə. Misal üçün, öz üçün yığır tənk yolda səbətə. Deyirəm, onu at mənim səbətimə, at mənim nədir, WhatsApp-ıma, həmin məhsulları vurum da sənə. Yəni, qazanıram ki, bunu deyə bilirəm də gəlinimə, nə istəyirsən. Nə istəyirsən deyəndə təbii ki, milyonlar bilmirəm ki, gəlinimin də ağlı var. Bilir ki, mən nə qədər yəni, məbləğə onu ala bilərəm, neyinə bilərəm. Yəni ki, min şükür halimizə. Min şükür halimizə. İndi inşallah qabiyyə maşınsın tabletlərim gəlsin. Məsələn, onu da gəlinimə görə vurmuşam, xanımlar. Qabları daha çox gəlinim yiyor. Düzdür, bizim qabiyyan maşınımız var. Qabiyyan, deməli, kapsulları 80 dənəsi 20 neçə manatı idi. Yəni, endirim kodundan istifadə elədim, 18 manata düşdü. Çatdırılması da 4 manat nə qədər. Yəni, hər şey qalxmayıb ki, xanımlar. 80 tablet var içərisində, kapsul var içərisində. Alüminium qazanlar əldə yuyulur. Ondan sonra mən granitləri qoymuram. Düz xanımlar deyir, heç nə olmur, mən qorxuram, qoymuram. 2014-dən işlədirəm mən qabiyyan maşını. 10-11 il olacaq. Yəni, razıyam. Sadəcə olaraq, indi özünüz bilirsiniz ki, işıq baha, su baha, nə bilim, hər şey pullandı da. Qabiyyan, məsələn, məhsullar çox baha. İstər qabiyyan maşının, məsələn, duzu olsun, məsələn, qabiyyan maşının üçün parladıcılar olsun, kapsullar özü olsun. Yəni, bunlar hamısı baha da bilirik də. Məsələn, mən demirəm, pis qaynana olsam, mən elə normal qaynana olsam, mən normal qaynana deyiləm, mən gəlinimə anayam. Mən normal qaynana olsam, düşünərəm ki, bütün günü mən əziyyət çəkirəm, bütün günü gözlərim, inanın ki, xanımla heç nə görmür. Bütün gün insana gedər, telefonda, kompüterdə olar. Bəs mən qazanıram, bütün qazancımı da evim üçün, ballarım üçün xərcləyirəm. Birini-birindən seçmirəm. Bu balamın, bu balamın, bu balamın, gəlinim də mənimdir. Bu da bu balamın, bu da nəvəmin. İnanın ki, ən çox dilə gəlinimə nəvəmə edirəm. Məsəl üçün, mən normal qaynan olsam, biz qaynan olmağıma gərək yoxdur. Deyərəm, hər şey baxadır, gəlin əlində yusunda. Özünüz bilirsiniz, İranın prildida səhv etmirəmsə, biz alıb həyətdə falan istifadə edirik lazım olanda. Heç 2 manat da deyil, 1 manat 80 qəpikdir. Valla elə də köpüyədir. Deyərəm, alsın gəlin yusun əlində qablar. Amma mən deyirəm, niyə qoyacaq çəkməsin?
5 o bir məsələ var, 5 qəpik qazanırım. Niyə əziyyət çəksin? Məsəl üçün, mən normal qaynım olsam, deyirəm, maşında da qalar. Arada istifadə onlar da, qonaq falan olanda. 2 manatlıq, 1 manat 80 qəpikli şampun alaram, deyirəm, əlimdə 100. Amma mən deyirəm, yox. Mən yəni o cür insanım, heç əziyyət çəkməsin, yox. Orada əziyyətlik nə var, bəyəm, əlimizdə yumamışıq biz. Xanımlarımızın əlində yumur. Sadəcə olaraq mən kiməsə əziyyət vermək istəmirəm. Normal olaraq bu evin gəlinsə, normal olaraq bunları yumalıdır. Mən məsələn istəmirəm. Mən bu el insanım. İnsanların qəlbindəki də mənə önəmlidir. Mənə qarşı düşüncəsi. Qoy mən doğru olum. Bu istər qonşuya qarşı elədi, qohuma qarşı elədi, hər kəsi qarşı elədi. Qoy mən doğru olum, mən vicdanım rahat olsun. Qarşıdakı ürəyində laf mən söysün. O mənim üçün önəmli deyil. Ona görə mən o incəliyə qədər düşünürəm ki, yəni ailədə çoxuq falan. Niyə gəlin əlində yusun ki? Qoy elə maşında rahat rahat, yıxsın qabları yusun. Yəni gələndə onu da sizlə paylaşacağım xanımlar. Çox yəni sərfəlidir. 80 kapsul cəmi 18 manata bizə başa gəldi. Düzdə indirim kodundan istifadə etdim. Yəni sizlər də yararlanın. İndirim kodu paylaşdığım zaman yararlanın. Yəni məhsulların hamısı baha gəlmir. 4 maddəsi qəpiyə gəlir. Mənim üçün səsi gəlir xanımlar. Belə gözəl xanımlar. Linklərini yerləşdirəcəm. İstəsəniz, yəni linkə daxil olub vura bilərsiniz. Xanımlar, bunları mən götürürüm. Geçen dəfə sifarişimdə belə gördünüz. Geçen dəfə xanımlar sifarişimdə gördünüz. Dedim, yaxından da göstərim sizlərə. Bunlar diş məcunlarıdır. Bu belə karupkasız gəlmişdi. Yəni ki, belə olur da. Bunların da birini vanlı otağına qoyacağım xanımlar istifadə olunsun. Təbii ki, hamı birini qoyuruq, hamı istifadə edir. Bir tənə də yenə bunlardan qoyacağım. Amma mən özüm nasıl deyil. Nə alıram da 4 dənə alıram. 4 dənə balam var da. 3 oğlum, 1 gəlinim, hələ nəvəm balacadır. Göçmən istifadə etmirəm, amma özümü saymıram da. Amma vanna otağına qoyanda təbii ki, biri qoyulur da. Əli cüyülən yerə biri qoyulur. Bitdikdən sonra digərlərini açıram. Bunları balkonda dolaba yerləşdirəcəm. Bunlar nəlidir xanımlar? Bunların hər birinin tutumunu göstərəcəm sizə. Bunların hər birini görünür. Bunların hər birinin tutumu 150 millidir. O açıq olan xanımlar 170 millidir. Yəni çəkiləri də yaxşıdır. Deməli, nanəlidir, sidr yağlıdır, sonra palıd qabıqlıdır, sonra nəlidir, ay Allah. Sidr yağlı, palıdlı, nanəli bir valla bilmədim nəlidir. Yəni, özünüz bilirsiniz də, ağızda təravətli iş yaradır, sağlam dişlərimiz olur, vaxtı-vaxtında yuyulsa. Yəni, hər bir məhsulun arxasında, yəni onun haqqında məlumatlar yazılır. Bunlar da çox keyfiyyətli. Deməli, VIP-Life şirkəti bilirsiniz xanımlar, yəni yerli şirkətdir. Sadəcə məhsulları xarici ölkələrdən gətirir. Bu məhsullar Belarusiyanın Modum brendinə aiddir. Belarusiyanın Modum brendinə aiddir məhsullar. Deməli, hər bir xanımlar üzərində yazılıb 150 qramdır. Tutumları da çoxdur, 150 qramdır. Amma bu 170 qramdır. Deməli, bilmədim hansı üçünü aldım. 5, deməli 76-ya. Səhv etmirəmsə, birini 5.38-ə. Daha bilmədim hansı-hansıdır. Hər qiymətə var, xanımlar. 9 manat neçə qəpiyə var, 8 neçəyə var, 7 neçəyə var. İnanırsınız, komandamda olan xanımlar necə alır, maşallah. Amma mən 4 dənə alırdım deyə, mən də münasibini seçdim. 5 manat neçə qəpiyə. Valla, marketdən alırıq 100 qramlığını elə ən ucuzu 4 manata yaxın, məsələn. Mağazan özündə belə normal olanlar 100 neçə qramlıqları 5 mat neçə, 6 mat neçə olur. Bunlar da ki, yəni, Belarusiyanındır,
gözəl məhsullardır, keyfiyyətli məhsullardır. Bəzən deyirlər, israfçılıq bu benim qalb xarab olacaq, israfçılıq olsun. 3 il müddəti var, istifadə müddəti var. İndi bunun birini vanın otağına qoyacağım, yəni o əl üzüyən yerə də istifadə edəcəklər. Bitəndə birində istifadə, bitəndə birində. İndi siz birini alırsınız, bitir, sonra gəlib birini alırsınız, düzdür. Mən 3-ünü, 4-ünü, 5-ünü birdən alıram. Buna israf demirlər, buna ehtiyat deyirlər. Yəni ehtiyata. Yəni mən şirkətdə işləmədən öncə də mən sevirəm hər bir şeyi ehtiyat. Gücüm çatan hər bir şey istəyirəm ehtiyatlı olsun evimdə. İndi də işləyirəmsə mən almalıyam. Qazanmaq istəyirəmsə almalıyam. Bu sizləri qorxutmasın ki, siz də bu qədər almalısınız. Xeyr. Siz hər ay 37 manat 50 qəpiklik məhsul almalısınız. Sadəcə olaraq mən belə istəyirəm də alıram. Mənə belə sərf edir alıram. Təbii ki, daha çox qazanmaq üçün daha çox almalısan, daha tez irəli getmək üçün daha çox almalısan və ayrıca da axı mənim şirkətlə müqaviləm var, mən onların məhsullarını tanıdıram, mənim əlimdə məhsulum olmalıdır, tanıtmalıyam. Məsələn, bu məhsulların hər bir haqqında mən ayrıca video çəkəcəm. Hər bir haqqında ayrıca, məsəl üçün, məlumatlar verəcəm, videolar çəkəcəm. Yəni, bilməyən xanımlar deməsinlər, niyə bu qədər alırsınız? Sadəcə məni sevən, bəyənən xanımlara istədim, göstərim ki, çox keyfiyyətli məhsullardır. Əgər istəsəniz, mənə şəxsiyə yazın, kataloq atım sizə baxın, yəni sizlər üçün sifariş edim. Xanımlar istifadə ediblər komandamda, çox bəyəniblər. Mən sizdə heç bir şey gizlətmirəm, mən ilk dəfədə sifariş edirəm. Heç istifadə olunmuyub. Yəni, istifadə olunmadan şəxsi fikrimi demirəm sizlərə. Sadəcə, yəni... Xanımların çox bəyəndiyini və zaten yəni Belarusiyanın məhsulları, modum brendlərdə olan məhsulları da keyfiyyətli olduğunu zaten bildik. Çünki başqa məhsullar almışıq. Bu qədər xanımlar, fürsətdən istifadə etdim. Hələ süb namazına var. Dedim, qoy, bunları tez sizlərə göstərim. İnşallah bugün balam götürsə əgər gəlinimin adına olan məhsulları, VIP-lar məhsullarını, onları da sizlərlə paylaşaram. Öz adımı olanı 6-cı gün götürüb paylaşaram. Yəni, nəyi demək istəyirəm, xanımlar? Bütün bunları mənim yoldaşım yox mənə versin. Oğlanlarım, yəni, bunların ödənişini etmirlər. Yəni, bunları mən edirəm, mən özüm edirəm. Nəvəmə nə alıram, alıram, gəlinəmə nə istəyirəm, alıram da. Yəni, təbii ki, gücüm müqabilində. Bu cür sifarişləri hər birini özüm edirəm. Məsələn, oğlanlarımın adını yazmışam, gəlimin adını yazmışam, hər birinə məhsullar vuracaq, mən özüm vuracaq. Nə də qazanacaq, təbii ki, özüm qazanacaq. Və qazandığımda zətən balalarımı xərcləyirəm. Yəni, mən bunların öhdəsindən gəlirəmsə, siz daha çox gələrsiniz. Gəlin, mən tək qadınam, nə qədər övlad, xeyirli övlad olsa da, yəni həyat yoldaşının, borcu deyək, haqqı deyək, başqadır, övladın ki, başqa. Yeri gəlsə nə qədər xeyirli övlad olsa da, insan öz həyat yoldaşını etdiyi ər ki, öz doğma balasını edə bilmir. Yəni, şükür Allaha çoxunuzun, inşallah ki, həyat yoldaşlarınız yanınızdadır. Məsələn, sizə hər halda dəstək olar, hər halda sizə ayda 37 madə 50 qəpik yəni verər ki, siz bu məhsulları ala biləsiniz. Hər halda sizlər də evinizdə dişlərinizi yuyursunuz, hər halda sizlər də evinizdə paltarlarınızı yuyursunuz, uşaqlarınızın paltarlarından ləkə çıxarması üçün ləkə çıxarana istifadə edirsiniz, yaxud sözlüyən istifadə edirsiniz, ən vacib məhsulları, üzrəsəm, ən vacib məhsulları sayıram ki, yəni başqa məhsullar desəm, xanımlar deyərlər ki, yox, ala bilmərik. Həmin məhsulları buradan alın, xanımlar. Həmin məhsulları buradan alın və az-az qazanın və getdikcə də hər ay qazanacaqsınız. Və bu arada, xanımlar, mən video çəkib sizlərlə ayrıca paylaşacağım. Bu şirkətə qoşulduğum gündən, məsəl üçün, qoşulduğum ay qazanmadım. İkinci ay nə qazandım, üçüncü ay nə qazandım. Bunların hər birini mən sizlərə göstərəcəm. Təbii ki, mən burada qazanclarım var. Mən bloger olaraq, mən ayrıca burada qazanclarım var. Ondan sonra əlavə şirkətin özü ilə müqavilə bağlayıb məhsullarını tanıdıram. O baxımdan da qazancım var. Əlavə bloger kimi getdiyim üçün də qazancım var. Mən zaten sizlərdən heç bir şey gizlətmirəm. Niyə də gizlətməliyəm? Yəni, burada bir pis bir şey yoxdur. Amma sırf sizlər kimi burada məhsul vuraraq irəli gedib nə qədər qazandığımı bu 5 ay ərzində mən onları çəkib sizə göstərəcəm ki, sonra deməyəsiniz ki, biz bloger deyilik ki, biz məhsul tanıtma edək qazana, biz bloger deyilik ki, kimsə bizi hara dəvət etsin, oradan bizə ödənişlər olsun,
Bu bəhanələrə qarşı, bəhanələr yer olmamaq üçün mən çəkib paylaşacağım ki, bunlar heç, mən o qazanclarım ayrı. Mən də sizin kimi aylıq alış-veriş edirəm və necə qazanıram. Və mən arxamca da sizlər hər biriniz onu qazanacaqsınız. Mən sizlərə göstərəcəm. Gözləyirdim inşallah direktor olum edeyim. Üzr istəyirəm xanımlar. Onu da dedim, yox, qoy göstərim ki, dedim, direktor olanda etsəm daha maraqlı olardı. İlk günəm, bugünkü günə qədər. Dedim, yox, qoy elə paylaşım, xanımlar görsünlər. Xanımlar, bay, mən onu istəsəm sizi, yəni aldadım. Düz deyil, mən onu istəsəm deyə bilmərəm. O mənə xas xüsusiyyət deyir aldatmaq insanları. Məsələn, deyirəm də, əgər yalancı insan olsam, aldadaram sizi. Ki, direktoram, siz nə bilirsiniz? Amma mən direktor deyiləm, xanımlar. Mən 16%-ə düşdüm. Biraz çox danışam, xanımlar, boğazım, üstünüzə sağlıq, şişir, zobum var. Bir xanım var, yaşlı xanımdır, 58, yaşlı deyər ki, məndən yaşlıdır, 58 yaşında. Hər dəfə negativ rəylər yazır ki, deməyin, nə bilim, haram ağrıyır, deməyin, nə bilim, nə var, bizə negativliyə ötürürsünüz. Xanım, negativliyə ötürürəm, mən izləməyin. Mən negativliyə ötürmürəm, mən əksinə xanımlara pozitivliyə ötürürəm, xanımlara motivasiya verirəm ki, mən bu halimlə qazanıram. Sizlər də qazana bilərsiniz. Xanımlar, 16%-ə düşdüm. Mən ilk ayımda heç bir faizə düşmədim. İyun ayında qoşulmuşam. İyul ayında. Əslində, burada ayla deyil, kataloqla da. Mən indi ayla deyirəm sizə rahat olmaq üçün. Deməli, 5 kataloq buradayım da, xanımlar. Birinci kataloq heç bir şey qazanmadım. Yəni, faizə düşmədim. İkinci ay müəyyən qədər qazandım. 3%-ə düşdüm. O bir ay, nə bilim, 6%-ə düşdüm. O bir ay 9%-ə düşdüm. Keçən ay 12%-ə düşdüm. Bu ayda rahatçılıqla da. Hər dəfə də deyirəm ki, 100-ü miqdarda qaldı filan faizə düşməyim. Amma istəsəm onu ödəniş, özünüz görsün, usta sifariş edirəm. İstəsəm 2 dənəsə sifariş edib, həmin faizə düşərəm. İstəmirəm. Mən özüm öz gücümə düşmək istəyirəm. Yəni, onu əldə etmək istəyirəm. Məsəl üçün, keçən ay rahatlıqla 12% oldum. Bu ay rahatlıqla 16% oldum. Hətta 500 balım, belə deyək, 2500-ə yaxın bal yığdım. 3000 balda direktorluq təsdiqlənir. Mən bu ay direktorluğu gözləmirdim. Mən ilə 16%-i gözləyirdim. 16%-də 2000 bal yığmalıyam. Mən artıq 2500-ə yaxın bal yığmışdım. Bal yığmışdım. Mənim üst lider və direktor olmağını mən istəyirdim. O direktor oldu, Yecənə xanım direktor oldu. Mənə yol açıldı. Yəni, ilk mən direktor olacam inşallah. İnşallah ki, o 3000 balı yıxsam, direktor olacam. Ona görə də mən məsələn oğlanlarımın da adını yazdım, gəlinimi yazmışam. Yəni, bunlar mənim qollarımdır. Birdən-birə 4 insan sifariş edəcək və o ballar mənə gələcək. Qrup rəhbəri olaraq, komanda rəhbəri olaraq. Yəni, mən nə etdiyimi bilirəm. Mən qazanmaq üçün bunları edirəm və doğru da edirəm. Belə gözəl xanımlar, mən yəni gəlinimi, oğlanlarımı sırf onlar da qazansın deyə yəni, daxil etməmişəm. Təbii ki, buradadırlarsa, onlar da zamanla qazanacaqlar. Amma mənim əsas məqsədim özüm qazanım. Onların da adını yazıb, adlarına məhsul vurmaqla özümə kömək oduram. Qolumu gücləndirirəm, komandamı gücləndirirəm və təbii ki, mən də balı yuxarılara verirəm. Və oğlumu, oğlanlarımı, gəlinimi hansı xanımların altına yazmışam, həmin ballar o xanımlara verirəm, komandamda olan xanımlara. Yəni, hər tərəfli mən sizə dəstəyəm, canlılar açıram, reklamlar edirəm, bütün videolarımda linklərimi yerləşdirirəm, nümrələrimi yerləşdirirəm, topluluqda paylaşıram, nə bilim, Instagramda paylaşıram, hər bir yerdə yəni reklamımı edirəm, xanımları gətirib, sizlərin altına yazıram ki, sizləri də qazandırım. Mən də, deməli, iyunun 22-si qeydiyyatdan keçmişəm. İyunun 23-ü sifariş vurmuşam. Məsəl üçün, bugün oktyabr ayıdır, iyunla, iyula, avqusta, sinə 4 aydır xanımlar, hələ 4 ay tamam deyil. Mən, yəni, çox razıyam, yəni, mənə yazılan maaşdan. Düzdür, maaş olaraq əsas, yəni, direktor olduqdan sonra yazılır. Bunlar kiçik gəlirlərdir, amma maaş olaraq yazılır bizim cədvəldə də. Yəni, çox gözəl də maaş yazılıb mənə. 4 ayın içərisində bunları əldə etdim. Və sizlərin də hər biriniz 4 ay, düzdür, indi mən 4 ay əldə etdim, siz 4 ay, 5 ay əldə edə bilməyərsiniz də. Yəni, ola bilsin, siz 4-5 aya yox, nə bilim, 7-8 ay əldə edərsiniz. Nəyə görə? Onu əvvəldən demək olmur. Çünki indi mən birdən-birə bu qədər insanları gətirib özümə də, yəni qollarıma yığıram, düzdür. Artıq mənim 2 qolum var. 2 qolum var. Mən indən belə gətirdiklərimi bir qola yığmıram, amma 2 qola yığıram.
Məsələn, siz bir tək deyilsiniz, başqa xanımların da altına yazdırıram. Ona görə sizlər 4-5 aya yox, tutaq ki, 5-6 aya bu dərəcəyə gəlib çata bilərsiniz. 4-5 aydır, 5-6 aydır biz nə itiririk? 10 ay olsun, biz nə itiririk? Zaten bu məhsulları gedirik. Keçən, deməli, çox danışıram xanımlar, keçən, deməli, videonun, bir-iki video bundan öncə, deməli, Məlik də bizlə idi. Getmişdik Məlik alış-veriş eləməyə nəsə almadı, xoşumuza gəlmədi. Həmin zaman elə həmin yerdə bir market vardı, ora daxil olduq. Orada mən bir diş məcunu götürdüm və sizlərə göstərdim. Bilmədim siz oradan nə başa düşdünüz. Hətta bir dənə şampun da götürdüm. O şampunun qiymətini də sizlər düz dolar. Mən evimə aldım. Evimə aldım, çünki mən balaca oğlum onlardan istifadə edir ancaq. Və mən onların qiymətini göstərdim sizlərə. Yəni, 100 milli deməli, diş məcununun qiymətini göstərdim sizlərə. Yəni, marketdən belə gedib biz belə heç neçə məhsul almırıq ki. Yəni, məhsullarımızı onsuz da alırıq. Onsuz da bu şirkətdə işləmədən mən təmizlik məhsulu marketdən alıram, diş məcunu alıram. Hələ diş şotkalarda sifariş edəcəm xanımlar. Niyə etmədim? Yəni, bir ada çox məhsul istəmirəm də, indi inşallah oğlanlarımın adını edəcəm. Marketdən nələr almırıq biz? Həmin şeyləri burdan alırıq. Qoy 10 ayda qazanmayım. İkincisi, xanımlar 0%-də qalmırıq ki, biz burada hədiyələr qazanırıq, biz günlük aksiyalardan istifadə edirik, kiçik-kiçik qazançlar 5 manat, 3 manat, 10 manat pullar yazılır bizə ki, da o maaşa gedənə qədər. Yəni, belə. Göstərəcəm cədvəri, inşallah. Yəni, siz əmin olun ki, öz deməli, kabinetimə daxil olacağım, öz mənim profilimi görəcəksiniz, adım, familiyam və öz yenəcəm, vurduğum sifarişləri göstərəcəm. Sizə görəcəksiniz ki, həqiqətən mən bunları ödəniş edirəm, hər biri orada qalır. Bu ay nə qədər ödəniş edib məhsul almışam, o bir ay nə qədər ödəniş edib məhsul almışam. Ondan sonra gəldiyim ilk kataloq maaşım, üzr istəyirəm, sıfır göstərəcək, görəcəksiniz. İkinci kataloqda mənə yazılanı görəcəksiniz. Üçüncü kataloqda mənə yazılanı görəcəksiniz. Yəni, bunları öz gözlərinizlə görəcəksiniz. Ümid edirəm ki, yəni ondan sonra həvəsə gəlib, mənim komandama qoşulub işləyərsiniz, gözəl xanımlar. Çox danışdım. Amma məncə bu faydalı bir, yəni, əslində, söhbətdir. Çünki burada məqsəd hər hansı bir tək məhsulu sizə təqdim etmək deyil. Burada məqsəd qazanc sizə, qazancın yollarını sizlərə öyrədirəm. Evdə oturan xanımlara, uşaqları var, körpələr var, evdən çıxa bilmirlər və yaxud da yoldaşları icazə vermir evdən çıxa və yaxud da xanımlar var ki, xanımlar mənim komandamda müəllimədirlər, ikinci iş olaraq işləyirlər mənim komandamda. Yəni, buna zaman getmir ki, bütün komandanın ağırlığı mənim üstümdədir. Görürsünüz, hələ süb namazı hələ çatmayıb, mən videolar çəkirəm. Yəni, mənim gecəm, gündüzüm yoxdur. Mən məcburam bu qədər işləməyə. Mən məcburam, yəni, təbii ki, mən də rahat yaşamaq istəyərdim. Amma mənə xoşlu balalarım üçün çalışıram və qazancın yollarını sizə öyrədirəm və sizi çağırıram ki, gəlin, bütün ağırlığı mən edəcəm. Təbii ki, zamanla özünüz də öyrənməlisiniz. Mən, yəni, ağırlıqları boynuma götürürəm. Hər bir işi komandada mən həll edirəm. Dəvətləri mən sizə gətirirəm. Siz sadəcə ayda bir dəfə evinizə alacağınız məhsulları burada 37 mad 50 qəpik alış-veriş edin. Ola bilsin, bay sizə bu lazım deyil, diş məcunu. Amma qazanc əldə etmək istəyirsinizsə, alın. Alın, evinizə qoyun, gəlana istifadə edərsiniz. Məsələn, belə. Yəni, məncə ən faydalı paylaşım budur. Sizə qazancın yolunu öyrədirəm. Hər biriniz mənə tanıyırsınız, xanımlar. Mən yaşlı başlı bir xanımam, yoldaşım yoxdur. Evdən bayrə mən çıxmıram. Mən heç evimin yanında market asılanda sevinirdim. İki ildə market asılıb bir dəfə ora getdim. Çəkic edib sizə göstərmək üçün. Mən bir dəfə də ora gedə bilmirəm. Nədir 150 metrinə. Böyük şey ki, 150 metr məsafəmiz var. Mən evdən balkondan baxana mağazanı görürəm. Mən 10 addımı gedə bilməyən bir insan evimin içərisində oturaraq, evimin işlərini görərək, nəvəmə zaman ayıraraq mən qazanclar əldə edirəm və ən faydalı elə paylaşım budur. Sizə deyirəm, gəlin, sizi qazandırım, siz də bu qazancın yollarını öyrənin, həm özünüz qazanın, həm də siz də başqalarını qazandırın. Məncə bu daha gözəldir. Bilirəm, xanımların çoxu gəlir deyir, belə şeylər paylaşmayın, reklama çox yer ayırmır. Reklam nə deməkdir? Tanıtım deməkdir. Mən bunu sizə göstərməsəm. Mən valla heç bilmirdim belə bir məhsul var.
Modern brandın belli bir məhsulları var. Bunu mənə göstərdilər. Şirkətdə gördüm ki, tanıdım da düzdür. Sizlər də ola bilsin çoxunuz tanımırsınız. Mən bunu sizə tanıtmalıyım ki, siz tanıyasınız da. Biz hər bir şeyi tanıyırıq deyə bir şey yoxdur o dünyada. Mən sizə tanıdıram. Reklam deyirlər. Reklam, onun, yəni mədəni forması tanıtım deməkdir. Mən sizə tanıtıram. Tək məhsulu tanıtmıram mən sizə. Mən əsas, mənə sərf etmirsiniz bu məhsulu. Sevəsiniz, bunu sifariş edəsiniz. Mənə sərf edir ki, siz gələsiniz, işləyəsiniz. Həm sizin üçün yaxşı olacaq, həm mənim üçün yaxşı olacaq. Ona görə mən əsas işimi sizə tanıdıram. Ki, burada mən ümumiyyətlə xanımlar, mən bütün şirkətlərdə qazanc olduğunu düşünürəm. Heç bir zamanda heç bir şirkəti pisləmirəm. Çünki düzdür, mən heç bir şirkət haqqında məlumatım yoxdur. Bundan öncə işlədiyim şirkət haqqında məlumatım var. Bir daha hal-hazırda bu şirkət haqqında, VIP-lar şirkət haqqında məlumatım var. Yəni, mən elə gəlir ki, bütün şirkətlər qazandırır, qazandırmasa iflasa uğrayar, illərlə fəaliyyətdə olmaz. Özünüz bilirsiniz ki, fəaliyyətdə olan bir şey demək ki, işləyir ki, fəaliyyətdədir. Yəni, sağlam düşüncə ilə yaxınlaşmalıyıq. Sadəcə olaraq, gedib hər hansı bir şirkətə qoşulduğumuz zaman tanıdığımız insanlara qoşulmalıyıq. Tanıdığımız deyərkən nəyi yəni, işarə edirəm? Məsələn, mənim bacım işləyir hər hansı bir şirkətdə, mən də gedib bacıma qoşuluram. Bacım heç özünə dəvətli gətirə bilmir, mənə hardan kömək edəcək. Mən də tutaq ki, öz bir qonşumu qoşdum. 3 nəfər yatdıq, qaldıq burada. İşləyə bilmədik, qazana bilmədik. 3 ay, 4 ay məhsullar alırıq, qazana bilmirik. Sonra da gedib orada-burada oturub deyirik ki, şirkət bizi aldatdı, biz qazanmadıq. Yəni, biz buna biraz savadlı şəkildə yanaşmalıyıq. Şirkət bizi qazandırmır. Biz şirkəti qazandırırıq. Şirkət bizi qazandırmır. Şirkət məhsulunu satır bizə. Biz şirkətin məhsulunu, hər bir məhsulunu 20% indirimlə əldə edirik. İş qazancımız odur. Ondan sonra yəni, dəvətlilər gətirərək biz faizlərə çıxırıq və qazanclar əldə etməyə başlayırıq. Biz çoxlu məhsul alırıq, tək özümüz yox. Biz dəvətlilər gətiririk, o dəvətlilər də mən sizə gətirəcəm. Biz dəvətlilər gətiririk, bizim hər birimizin altında tutaq ki, 3, 5, 10 adam olur, yəni işləyən insanlar olur, partnerlar olur ki, onların vurduğu ballar da gəlir sizə bu öndə olana. Bu öndə olan, məsələn, bütün balları yığır, təhvil verir belə deyək də şirkətə. Şirkət başlayır qazanc verməyə. Məsələn, bu öndə olan deyir ki, mən məsələn 3000 bal verirəm sənə. Sənin 3000 ballıq məhsulunu satın almışam. Şirkət də gəlir buna 500 manla qazanc verir. Yəni, biz qazandırırıq şirkəti. Biz məhsullar alaraq şirkət qazanır, qazancından bizə verir. Biz əgər tənbəl isə, işləmir isə, qazanmırıqsa, biz qazanmırıqsa, şirkəti qazandıra bilmiriksə, şirkət özü qazanmırsa bizə nə verməlidir? Tutaq ki, mən 38 manatdır, lap 40 manat deyək də, mən 40 manatlıq məhsul alıram, şirkət mənim 40 manatımdan nə qazanır ki, onunla mənə də verə. Bizim hər birimiz qazanmaq üçün 3%-dən başlayır. 150 bal verməliyik hər birimiz. Özümüz yox, yəni özümüzdən sonra insanlar olmalıdır ki, biz o 150 balı verə bilək şirkətə. 150 bal verdiyimiz zaman bizə qazanc verir. 250 bal verdiyimiz zaman verir. 750, 1250, 2000, 3000, 4500 get-gedə qalxır da. Mən məsələn 3 dəfə 150 balı verdim, ondan sonra 250 balı verdim, 750 balı verdim. Deməli xanımlar, 150 balda 3% düşdüm, 250 balda 6% düşdüm, 750 balda 9% düşdüm, 1250 balda 12% düşdüm, 2000 balda mən 16% düşdüm. Halbuki 2000 yox, 2500-ə yaxın mən bal yığmışdım. Yəni, az qalırdım, bir addımlığındaydım direktorluğun. Yəni, təbii ki, az bal qalsaydı, mən onu tamamlayardım. İnşallah, rahat bir şəkildə bu kataloq olmaz, heç üzgün olmaram. Yəni, mən boş qalmayacam ki, bu 16%-mə görə də mən qazanc əldə edirəm də. Yəni, mütləq deyil ki, tez 500 manat əldə edim. Mən yəni, burada sıfır qazancla oturmamışam. Mən burada mənə qazanc yazdıb, onu sizlərlə paylaşacaq. Yəni, 500, 3000 bal yığaram, direktorluğu təsdiqləyərəm, nə gözəl, nə gözəl. Amma olmarımsa da üzülmərəm, çünki mən onun bir addımlığındayam və mən qazanc əldə edirəm əziyyətimə görə. Belə gözəl xanımlar. Məncə, yəni, hər dəfə biş düş, hər dəfə nə bilim, nəyəsə təqdim etmək olmaz ki, hər dəfə nəvəmi göstərim. Məncə, valla, hər şeydən faydalı paylaşım elə mənim bu şirkətdə işlədiyim paylaşımlardır ki, sizlər üçün edirəm.
Məsəl üçün, trend yolla bağlı paylaşımlarım da faydalıdır. Yəni, bunlar biri işdir. Nə mənə də faydalıdır? Bəli, o da faydalıdır. Gəlin, siz də səhifə açın, səhifə işlədin. Siz də müəyyən qədər izləyici kütləsi toplayın ki, trend yol sizinlə iş birliyi etsin. Siz oradan qazanasınız. Və yaxud da ki, hələ qazanc əldə etmək bir tərəfə. Sizə göstərirəm, təqdim edirəm. Bəlkə xanımların çox elə bilir ki, elə məhsulların hamısı baha gəlir. Deyirəm, yenə əvvəlki kimi 4 manat neçə qəpiyə gəlir. Gördüyünüz kimi 3 məhsulu bir mağazadan almışıq. Cəmi 4 manat ya 4 manat neçə qəpiyə ödəmişik. İndirim kodundan istifadə etmişik. Birdən-birə 10 manat indirim olub bizə. Başa düşürsünüz, bunlar hamısı faydalı paylaşımlardır. Gənc xanımlardır, onlar hamısı istifadə edirlər bu məhsullardan. Bakın məhsullarıdır. Bu özü də faydalı bir işdir. Və indi təqdim etdiklərim də faydalı bir işdir. Həm məhsullar haqqında məlumat verirəm. Qiyməti, çəkisi haqqında, məsəl üçün bəyənib bəyənmədiyim haqqında, düzdür, hələ mən istifadə etməmişəm. Bütün komandam razılıq edir və çoxlu sifarişlər edirlər, götürürlər. Sifarişlə işləyən xanımlar, komandamda var, yəni onlar inanmadıqları məhsulları, yəni sifariş götürmürlər. Çünki onlar yaxşı məhsulları sifariş edib, belə deyək, satırlar ki, onları yenə də müştərilər gəlsin. Amma özümüz hələ istifadə etməmişik. İnşallah bugün oğlum gətirərsə gəlin adına vurduğu məhsullar, onları da sizlərə göstərəcəm. Yəni, məncə bunlar ən faydalı paylaşımlardır ki, mən sizlərlə edirəm. Bir də gözəl xanımlar, hələ video davam edəcək və indi nələr çəkəcəm, nələr paylaşacam inşallah. Yəqin ki, bugün paylaşmaram, əslində paylaşan günümdür, çatdırmıram da, yəni videonu dolduram, sizlərlə paylaşam, videonu boş paylaşmaq istəyirəm. Əslində boş deyil, sadəcə sizlər üçün, bəziləri üçün boş sayıla bilər. Ona görə, indi başqa şeylərdə nələrsə əlavə edərəm, bugün olmasa da sabah sizlərlə paylaşacam. Sadəcə mənə canlı şəxsiyə yazın, daha dərindən sizi, yəni videoda bu qədər danışmaq olmur da, daha sizi dərindən sizi izah edeyim. Özünüzü sınayın da, xanımlar, gəlin, qeydiyyatdan sizi keçirin. Bir ay yetərli deyil. Yalandan deyim, gəlin, bir ay özünüzü yoxlayın. 2 ay, 3 ay marketdən aldıqlarınızı buradan alın. Görün, hələ siz heç qazandınız, qazanmadınız. İşıq yolu var sizə irəli getməyə, yoxsa yox. Yəni, insan özünü bir sınayar da. İnsanlar həyatda nələrə risk etmirlər, ay xanımlar. Düzdür, mən riski sevmirəm. Bəzən insanlar başı evini, yaşadığı evini satır ticarətə yatırdır, belə deyək, mən onların əleyhinəyəm. Bəs bu riskdir, bu əlindən çıxsa necə, sən evsiz mi qalacaqsan? Mən heç bir zaman riski sevmirəm. Sadəcə əməyim, zəhmətim irəli gedirəm, o qazanc məni qani edir. Yəni, onu demək istəyirəm ki, burada sizdən kim nə istəyir? Necə trend yolda qeydiyyatdan keçirik, səbət atırıq məhsulları, sifarişimizi edirik, kart nömrəmizi yazırıq, kartımızdan çıxır pul və həmin məhsul bizə gəlir, burada həmin şeydir də. Özünüzü sınayın, 1-2 ay, 3 ay, 1 ayın axı nəticə görməyə də bilərsiniz. Komandamda xanımlar var ki, 1 ay 3% düşürlər, 6% düşürlər, necə düşürlər? Qeydiyyatım çox olur, onların altına yazıram, bu xanımı bugün yazdım, katalogun sonuna qədər altına bir 5-6 xanım yazıram məsəl üçün. 5-6 xanım da bal verəndə bu xanım gəlir düşür 6%, 3%. Məsəl üçün, bir dənə xanım var idi, tələbə xanım, o qədər sevindim ki, 19 yaşında. Adətən biz 20 yaşdan yuxarı götürürük ki, yəni dərk etsin məsuliyyəti. Xanım tələbə xanım idi, çox xahiş etdi ki, götürün. Çünki tələbə bonusu var bizdə 50 manat. O gəlib 12%-də səhv etmirəmsə çatanda əlavə 50 manat alacaq. Məsəl üçün, mən bloger bonusu alıram, xanımlar. Mən 50 manat bloger bonusu buradan mənə şirkət tərəfindən verilir. Burada pensiya bonusu var, veteran bonusu var, tələbə bonusu var. Yəni, mən blogerəm, gəlib bunlardan işləyirəm. Məsəl üçün, məni həvəsləndirmək üçün bloger bonusu 50 manat mənə yəni, ödəniş edirlər. Yəni, bir neçə yerdən də, məsəl üçün, məhsulları var, tanıdıram, əlavə qazanıram. Məsəl üçün, bloger olaraq gəlmişəm. Bir ayrı qazancım var və sizlər kimi də direktor olmaq üçün sizlər kimi işləyirəm. Hər ay məhsulumu alıram, sizlər kimi aktivliyimi edirəm, addım-addım gedirəm və nələr qazandığımı, bu yolda nələr. İndi mən demirəm, reklam edirəm, nə qazanıram, təbii ki, bu etik deyil sizə demək. Bloger olaraq bura mən dəvətliyəm, nə qədər qazanıram, o etik deyil mənə görə sizə demək. Onlar ayrı, amma sizin kimi mən də burada məhsul vururam hər ay, addım-addım irəli gedirəm, nə qazanıram ki, siz də həvəslənəsiniz, qazanırsınız, onu video halında çəkib sizlərə göstərəcəm. Bu videonu da çəkməyəcəm, çünki nəyə görə çox istəyərdim bu videomu da təqdim edim. Yəni, onu, bu videom eninə çəkilir, xanımlar, deməli, 16-nın 9 ölçüsündədir də bu videolar. Mən onu 9-un 16 ölçüsündə. Məsəl üçün, mən bu videonu, indi izləyəcəyiniz videonu
tutaq ki də belə Laura dildəcə belə çəkirəm. Çünki YouTube belə istəyir əsas. Amma mən onu bu cür halda çəkəcəm ki, bu yəni 16-9-a nə deməkdir? Belə eni 16-dır, hündürlüyü 9-dur. Amma short videolarda olan yəni video kimi video çəkəcəm, amma səhifəyə kanala bu cür. Yəni bu burada eni 9-dur, 16 uzundur bu. Bunun bu formasıdır da, bu formada çəkəcəm videonu, çünki bu formada çəksəm video o cür gözəl alınacaq da, yəni aydın alınacaq, görə biləcəksiniz. Ona görə onu bu videoya əlavə edə bilmirəm. Bu cür ayrıca bir 3-5 dəqiqəli video çəkib sizlərlə paylaşacağam. Ki, tutaq ki, siz düşünə bilərsiniz ki, bloqersiz qazanırsınız ondan bizə nə, məhsul tanıtım edirsiniz, qazanırsınız ondan bizə nə. Biz belə gəlib necə qazana bilərik? Sizin o sualınıza cavab olaraq, mən də sizin kimi hər ay ödəniş edirəm, məhsul alıram və addım-addım nə qazanıram, hansı faizlərə düşürəm, onu sizlərlə paylaşacağım ki, siz də biləsiniz ki, bu sizin üçün də mümkündür. Siz də gəlib belə qazana bilərsiniz. Belə gözəl xanımla çox danışdığımı, çox yəni danışıram, amma boş danışmıram. Mən geniş və izahlı şəkildə danışıram, xanımları izah etmək istəyirəm, qazancın yollarını göstərmək istəyirəm, onlara dəstək olmaq istəyirəm, təbii ki, onlara və özümə də dəstək olmaq istəyirəm. Belə.